birbaşa insanlarımızla təmasda olaq, daim təmasdayıq. Özümüz bütün bu faktları qeydə alaq və müvafiq beynəlxalq qurumlara geniş hesabatı ən qısa zamanda göndərəcəyik. Ermənistan ordusunun təxribatı zamanı Tovuzda mülki şəxs həyatını itirib. Top mərmisi Tovuz rayonunun Ağdam kənd sakini 76 yaşlı Əziz Əzizovun yaşadığı evin həyətinə düşüb. Mərmidən ayrılan qəlpələr evində nahar etməyə hazırlaşan yaşlı kişinin süfrə arxasında həyatına son qoyub. Partlayış zamanı evin böyük hissəsi yararsız hala düşüb. Ahı və əlil insan dinç sakinin axşam yeməyinə hazırlaşdığı zaman başına gələn faciə. Çörək masa üstündə qalıb. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva iyulun 14-də Ermənistan Silahlı Qüvvələri tərəfindən Tovuz rayonu istiqamətində açılmış artilleriya atəşi nəticəsində həlak olan mülki şəxs Ağdam kənd sakini 1944-cü il təvəllüdlü Əzizov Əziz İzzət oğlunun evində olub. Ombudsman hadisə yerinə baş çəkib və mövcud şəraitlə tanış olub. O bildirib ki, bu təcavüz aktıdır və bununla bağlı beynəlxalq ictimaiyyət qısa zaman ərzində məlumatlandırılacaq. Məlum olduğu kimi bir neçə gün öncə Ermənistan hökuməti tərəfindən Azərbaycana qarşı növbəti təcavüz aktı törədilibdir. Biz gəlmişik burada insan hüquqları müvəkkili olaraq monitoring aparmışıq. Bizim mülki əhaliyə qarşı törədilmiş təcavüzü qeyd eləyək və bunları geniş hesabatı hazırlayaraq müvafiq beynəlxalq qurumlara göndərəcəyik ən qısa zamanda. Hazırda bu istiqamətdə vəziyyət gərgin olaraq qalır. Qarşı tərəf mülki əhalini və yaşayış məntəqələrimizi də atəşə tutur. Düşmənə qarşı həyata keçirilən cavab tədbirləri davam edir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Tovuz.